Salam maydlar, biz Şamaxı şəhərindəyik. Burada 100-dən çox gənci bir araya gətirən səbəbi bilmək istəyirsiniz? O zaman süjeti sona kimi izləyin. Bu dəfə gənclər Vergilər Nazirliyinin təlim mərkəzində Gənclər Təşkilatlarının 2019-cu il üçün fəaliyyət strategiyasının planlaşdırılması konfransında bir araya gəldilər. Gənclər Fondunun maliyyə dəstəyi ilə keçirilən tədbirdə Nayaraya üzv olan və üzv olmayan gənclər təşkilatlarının nümayəndələri iştirak edirdi. İlk dəfədir ki, Azərbaycanda biz bu bir təcrübəni tətbiq edirik ki, Nayura üzv olmayan təşkilatlarla birgə bir konferans keçirdirik. Məqsəd odur ki, biz strateji planlaşdırmanın 2019-cu il üçün ilk addımı buradan yaransın ki, biz artıq gələn il həm fondu fəaliyyətində, həm digər donorların fəaliyyətində, məsələn, grant yazarkən bu istiqamətləri birgə təqdim edək. 3 gün davam edən konfransda iştirakçılara müxtəlif mövzularda təlimlər keçirildi. Həmçinin təşkilat nümayəndələri öz qurumlarının SWOT analizlərini edərək strateji məqsədləri müəyyən etdilər və fəaliyyət planı hazırladılar. GHT'lerin hak temelli çalışmalarına dair bir eğitim geçirdik. O eğitim sonrasında da GHT'ler şimdi kendi organizasyonlarının analizini yapıyor. Analiz sonrasında da bir aksiyon planı oluşturacaklar. Aksiyon planından da stratejik yol haritası çıkacak. Beni en çok sevindiren birbirleriyle olan alakaları ve sadece Bakü değil diğer rayonlarda da mümkün olduğu kadar fazla aktiviteleri yapma motivasyonu beni çok mutlu etti. Salam, I'm Min Yuan. I'm the deputy representative of UNICEF in Azerbaijan. Konferansda 4 mövzuda gənclərlə söhbətimiz oldu. Burada iştirak edən gənclər çox ağıllı, intellektli və istəkli gənclərdir. Mən əminəm ki, bu günlər ərzində gənclər ətraflı müzakirələr aparıb gözəl bir strateji plan hazırlayacaqlar. Əgər bu qədər gənc bir yerə yığışıbsa, təbii ki, əyləncəsiz olmazdı. Konfransın son günündə iştirakçılar komandalara bölünərək qruplarda iş formatında çalışdılar. Layihə çərçivəsində öz sahəsində uğur qazanmış mütəxəssislər gənclərə biznesin əsasları, PR strategiyasının planlaşdırılması, stres və təzyiq altında iş, layihənin planlaşdırılması və sosial sahibkarlıq mövzularında təlimlər keçib uğur hekayələrini danışdılar. Daha sonra Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov iştirakçılarla görüşdü. Fondun gələcək planları və növbəti il üçün strategiyası barədə fikir mübadiləsi aparıldı. Konferans düşünürəm ki, həm təşkilatların özlərinin növbəti il üçün fəaliyyət planının hazırlanmasına, eyni zamanda gənclər təşkilatları arasında layihələrin koordinasiyası baxımından böyük əhəmiyyət kəsb edirdi və bizim gənclər fondu olaraq bu sahədə artıq dəstəkləyəcəyimiz layihələrin seçilməsinə də müəyyən bir yardım etmiş olur. Təbii ki, bu üç günün əsas qəhrəmanları gənclər idi. Çalışan, əylənən və öyrənən dostlarımız təəssüratlarını bizimlə bölüşdülər. Bu tədbirdə bir çox şeylərdən analiz elədik, bir çox səhvliklərimizi üzə çıxartdıq və üstünlüklərimizi daha da gücləndirmək barəsində danışdıq. Məncə, hər kəsin ən çox əldə edəcəyi bir şey bu tədbirdə odur ki, əlaqələrini genişləndirəcək. Digər onun kimi gənclər üçün fəaliyyət göstərən, gənclər üçün çalışan gənclər təşkilatlarını tanıyıb, onlarla daha böyük layihələr həyata keçirəcəkdir. Təlimlərdən əlavə biz hamımız gəncik, gənc olaraq da
bir yerdə çox əyləndik. Bizi bir çətir altında birləşdirən Nayoranın işinə biz birlikdə kömək eləməliyik. Çünki Nayoranı əmələ gətirən bizi, bizi də xaricdə layiqincə təmsil eləyən Nayoradır. Özünü biznesini yaratmış Fərid bəy var. Ondan çox şey öyrəndim və təşəkkür edirik ki, Nayoraya bizə belə bir belə deyə layihə verdi ki, biz bundan gəldik, bir gənc olaraq yaralandıq. Və düşünürük ki, hər bir təşkilat öz öhdəsinə düşən vəzifələri daha da, belə deyək, konkret olaraq müəyyən etdi və bu istiqamətdə də fəaliyyətlərini həyata keçirəcək.